Sentyabrın 29-unda Bakıda ve Abşeron Yarımadası'nda ara bir yağış yağacağı gözlənilir. Şimal-şərq küləyi əsəcək. Ekologiya ve Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, havanın temperaturu gecə 15-17, gündüz 19-21 dərəcə olacaq. Bakıda gecə 15-17, gündüz 19-21 dərəcə olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında isə bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Səhər bəzi yerlərdə duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 12-16, gündüz 17-22, dağlarda gecə 4-8, gündüz 8-13 dərəcə olacaq.